Ramazlar limon dilisen ki onlar yaxşı geçsin. Buyur, oxu. Ты когда-то была девчонка моя, друг Петрука прощить не могла мне дня, но случилась беда, ты ушла навсегда. Ну зачем я сегодня снова встретил тебя? Ты когда-то была со мною всегда. Помнишь, как первый раз сказала мне та, ну случилась беда, ты ушла навсегда. Ну зачем я сегодня снова встретил тебя? Арснулар. Ha, xarici mahnıdır Rusça. İndiyski müzikant. Buyur. İndiyski. Ona buna aldanma, bile bile aldanma. Yana yana kalarsan, beni ya da salarsan. Yollarına bakarım, seni ben unutarım. Göz yaşına bakmaram ben. Ona buna aldanma, bile bile aldanma. Yana yana kalarsan, beni ya da salarsan. Olmadı. Hint bağlısı bir işte. Bu kim okur bunu? İbrahim Borçalı. Qəşəy. Ayol, bəs sən bu vagonları, qatarları ha vaxt təmir edirsən? Sənin günün güzəranın elə piramikin qabağında keçir. Nömrəsinə bil baxın. Opa! Ona görə Murad özünü öldürürdü də. Onda mən də həd edib ya. Salam. Oğul, gün işinlə məşğul oldu. Oxumaq sənlik deyil, yox. Haydi, oxumaq deyil, əzim. Bu oxumaq deyil. Bu eylənmək. Biz hədiyək, sən özün nə fikirləşirsən, səndən oxuyan ola.